Nikol Paşinyan art sahı 5 milyona, Süniki 3 milyarda sattı. Publika az haber verir ki, bu sözleri Sünik sakini deyib. Türkleri kafana getirdi. Evveler Türkler evimden 85 kilometre mesafede idisi, indi cemi 8 kilometre mesafededir. Bunun neyi təhlükəsizdir? Nikol her şeyi edir ki, Sünik növbəti müharibədə Türklere müqavimət göstərə bilməsin. Çox pis, rüsva edici bir vəziyyətdəyik. Bölge sakini qeyd edib. O Paşinyanın bölgənin mühüm hissəsini Azərbaycana verdiyini və bölgədəki su elektrik stansiyasının Azərbaycanın ateş mövqeyi altında qaldığını bildirib. Stat. Türk bizdən 12 kilometr məsafədədir. Sabah heç kim burada sərbəst şəkildə hərəkət edə bilməyəcək. Təhlükəsizliyi necə təmin edəcəksən? Çəkdiyiniz xəritədə bütün Zəngəzur bölgəsində bir dənə də olsun təhlükəsiz yer yoxdur.